Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Evvela sosyal verilişi açıp izlesinler. Görsünler ben orada ne demişim. Rayondan gelen hanım öz ailesini ve iki kızını hayat yoldaşının üstüne atıp üstelik mektup da yazıp ki benim uşaqlarıma yaxşı baxın, beni aktarmayın, imkan verin hayatımı rahat yaşayayım. Bundan sonra Bakıya üst tutup hayat yoldaşı ve kaynanası onu çok aktardıktan sonra sosyal verilişe üst tutublar. Burada efirde de hanımın şəkilini gösteriblər. Onun Xırdalan, Sulutəpə, Masazır ərazisində ucuz kafelerden birində işə düzəldiyi üzə çıxıb. Baku WS xəbər verir ki, bu sözleri aktrisa Sona xanım Əliyeva deyib. O, bir həftə əvvəl aparıcı Amil Xəlilin gəl danış verilişində rayonlarla bağlı səsləndirdiyi fikirlərinə aydınlık gətirib. Aktrisa bu sözleri söyləyərkən bütün rayondan olan sakinleri nəzərdə tutmadığını, Bakıya gələn bekar, işsiz, güçsüz gənclərdən danışdığını bildirib. Mən də deməyi özümə borc bildim. Nə oldu? Bunu hamı deyir. Bir tək mənim sözüm daş qalaq oldu. Mən başımı o dərəcədə itirməmişəm. Dediyim sözlərə də cavab deyəm. Mən bölgələrdə yaşayan cavanlara səsləndim. Onu da dedim ki, hamıya şamil etmirəm. Hamınız sosial verilişləri izləyirsiniz. Gənc ailələrdən kimisə həyat yoldaşını, kimisə ərini, üstəlik uşaqlarını da atır və birbaşa Bakıya üst tutur. Heç bir işi, peşəsi də yoxdur. Üstəlik burada heç bir qohum əqrəbası da yaşamır. Deyir, elə salam əleyküm, mən Bakıda qalmaq istəyirəm. Mən onlara səsləndim. Hatırladık ki, aktrisa sosial verilişdə qonaq olarkən rayonlardan Bakıya axın edən gənclərin çoxaldığını, bu səbəbdən də artıq şəhərdə nəfəs ala bilmədiyini vurğulayıb. Sona xanımın bu sözleri uzun müddət müzakirələrə səbəb olmuşdu.